Salyanda taxıl sahələrində bol məhsul var. Havaların yağıntılı keçməsi və su sarıdan problem olmaması səbəbindən fermerlər bu qənaət eddilər. Artıq Salyanın arpa sahələrində biçin mövsümüdür. Taxılçılıq rayonlarından biri olan Salyanda ümumilikdə ötən il 16867 hektar taxıl sahəsi salınıb ki, onun 6274 hektarı buğda, 10593 hektarı isə arpa sahəsidir. Bu sahələrin 15729 hektarında taxıl biçin aparılıb. Nəticədə 50795 hektar, yəni orta hesabla 32,3 sentner məhsul əldə edilib. Ötən ilə yanaşı bu ildə taxıl sahələrində məhsuldarlılıq ürəyə çandır. Artıq rayonun arpa sahələrində biçinə başlanılıb. Fermerlər biçini optimal sürətlə aparırlar. 18 hektar taxıl əkmişəm. Həmin taxıldan yüksək məhsul görürəm. Keçən il isə 20 hektar əkmişdim. 40 300-500 sentdən arası məhsul götürmüşük. Bu il isə 50 sentdən yuxarı Taxıl məhsulu götürməyi planlaşdırmışıq. Bütün aqrotexniki tədbirləri həyata keçirən Salyanlı fermerlər bu il taxılın yerli sortlarından müraciət edir. Bunlar əsasən arpanın Qobustan, Tale 38, Əskərən, Qaraqab 33 dəyanətli, buğdadın isə Qobustan və Murov 2 sortlarıdır. Bunu da bildirək ki, Salyanda bu ilki təsərrüfat dilində 16879 hektar sahədə taxıl açınıp aparılıb ki, bundan 8600 hektara yaxınını arpa məhsulu təşkil edir. Hazırda biçin aparılan sahələrdə lazımi qədər kombaynçal işləyir. Ümumilikdə 48 ədəd kombayn tələb olunur ki, qısa müddətdə optimal zamanda məhsulu tam yığıb başa çatdıra bilək. 18 fiziki şəxslərdə, 12 aqro-leasingdə kombayn mövcuddur. Tələbatın tam ödənilməsi məqsədi ilə Aqroservis açıq səyyamlı cəmiyyəti 10 ədəd kombayn ayrılması nəzərdə tutulmuşdur. Taxıl sahələri ən çox Salyanın Ələbğardəşbəyli, Qızlağac, Marışlı, Sarvan, Daykən, Şorsulu, Çürqaraqaşlı kəndlərində salınıb. Qeyd edək ki, bu sahələrdə aparılan işlərin nəzarət etmək üçün Salyan Dövlət Aqrar İnkişaf Mərkəzində operativ qərargah yaradılıb. Əyyüb Türkay, Kürçali Məmmədov, Salyan